Selam kızlar, necəsiniz? İnşallah ki, hər biriniz yaxşısınız. Yeni bir vloguma hoş gəlmişsiniz. Səhər-səhər de yuxudan durmuşam. Dedim bir kofi içməklə videomu başladım. İnşallah ki, bu videomu da sevərək, bəyənərək izlədiyiniz bir videolardan olar. Pəncərənin önündə bu qaşığı götürüm. Bugünləri evimiz dəhşət soyuqdur. Bu günləri istəyirəm, başlayam təmizlik vlogu eləyəm, gücüm çatan qədər. Əvvəlki bacınızdan əsər yoxdur, bacınız yaman təmbəlləşib. İnşallah ki, Allah Taala güc qüvvət verər, başlayıb işlərimi qutararam, təmizləyərəm. Nədənsə qızlar, son zamanlar həqiqətən çox təmbəlləşmişəm, bilmirəm niyə. Videolarda da görürsünüz də çox təmbəlləşmişəm. Neyse, səhər-səhər kofemizi içdik, başlayar işimizdən, gücümüzdən məşğul olmağa. Belə. Uşaqların otağının pərdələrini söktüm, pəncərələrini silib, daha sonra müstürlərini siləcəm. Bu otağı əl gəzdirib, bir də bizim otağı pərdəsini söküb, döşəmələrini, yəni yüyüb pəncərələrini silib, lüsturlarını silib döşəmələrini döşəyəcəm inşallah. Bir uşaqların iş paltarlarının, yay paltarlarının ayırmaq istəyirəm bugün. Baxın, pəncərəmiz bu cür tozdu. Gətirəm də bunu silim. Lüsturumuzu da sildim. Lüsturu bu lüstur üzerinde sildim kızlar. Sökmedim. Elə burada sildim ama qonaq otağındaki digərlərini söküb yazacağım inşallah. Dolabın içərisinə boşaltdım. İndi keçirəm qış paltarlarını yığam, yay paltarlarını götürəm. Belə. Kızlar, şifoneri bu cür qış paltarlarını çıxartdım. Uşaqların paltarlarını ayrı yığdım. Bizdə şifoner bir dənə olduğu üçün həm uşaqların paltarını, həm özümüzün paltarını bu şifonerə sığdırmaq zorundayım. Yəni onun üçün biraz qalınlıq ola bilər şifonerimizin içi. İnşallah gələcək uşaqlara şifoner alsaq, yaxşı olar da, həm də rahatçılığa çıxaram belə deyək. Amma yəni buna da şükür də, çox şükür var ki, belə yığırıq. Ən azından səliqə-səhman yaranmış olur. Bir de paltarlarını yığdım belə uşaqların. Qatladım, yığdım hamısını, yoldaşım paltarın. Belə etijetkalara yığdım. Burada pencəklərini, qutqalarını belə astım. Dedim belə dursun, buradan götürüb giysinlər. Qalın qış paltoları da belə deyək. Paltolarını da yığdım bura. Bu da ki, sarı çıqaları, nə bilim, üst geyimləri, qutqaları. Bunlar da belə. Bağlayaq buranı da. Min şükür, hər günümüzə şükür. Yay paltarlarında qızlar belə bu şifoneri siyirmənin üstündə mən belə bir şikaf yığdırmışam. Ümumiyyətlə, mən bu şikafı yəni yataq dəstini hazır almamışam da, yığdırmışam. Belə üstündə belə iki dənə şikaf yığdırmışam. Artıq qalan əşyalarda bu cür şikaflara yığdım. Düzgün üzeri kalıbı getirəm, indi buranı da siləm, pəncərəni də siləm, bu pəncərəni. Yəni buranı hələ silə bilməmişəm. Keçin burayla buranı silim, siyo. Pəncərəni sildik, qaldı güzgü. Güzgün düzünə dərman vurmuşam, indi keçirəm buranı siləm. Buranı da təmizləyim, yerlərdə süpürüm, silim. Pərdələrdəki hələ qoşmamışam, yiyorsun. Çünki ağları qoşmuşdum. İndi gedirəm, onları götürəm, sonra pərdələri qoşam, yiyorsun. Hələ bu güzgünü də silim, təmiz olsun, siyo. Pəncərənin güzgüsünü də sildik, güzgümüzün də üzərini sildik, şifonerin də qıraqlarını da silim. Baxın, buranı deyirəm.
Neynəsən, əl ləkəsi qalır. Həmən sizi yormayım, bunları da silim, sonra görürsün. Pərdəmizi də yudum, elə nəm-nəm astım ki, tüləmirəm, elə nəm-nəm asıram, quruyur burada. Elə. Lüsturum, yatak otağının lüsturları, bunu da sökürəm, yuyam, təmizliyəm, asam yerinə. Pərdəsini də vurdum buranın, uşaqların otağının yerini də süpürdüm deyəndə toz soranladım, sildim. Buranın xalçasını belə qəşək döşədik. Uşaqların otağı demək olar ki, hazır. Uşaqlar qravatların üstündə oturub, biz dərs edib. Biraz bulaşıb, zərər yoxdur. Belə. Yəni, baxın, bu cür buranı belə düşədim. Pərdənin də qanatlarını biraz açıq qoydum ki, qurusun, daha sonra yığarım. Belə. Da koridorumuzun xalçası. Buranı da toz soranladıq, sildik. İndi isə nə edirik? Xalçasını döşənmək vaxtıdır. Day toz soranlayıb sildiyimi çəkmədim qızla, dedim bezdirici olmayaq da. Bunu tut qızım. Onun üçün day ilə təmsalını dedik çəkək. Bir də xalçaları sərdiyimizi qonaq otağında saxlayacağım. Bir də mətbəxti saxlayacağım. Onlar da inşallah sabah təmizləyib döşəyəcəm xalçalarını. Belə. Burada belə. Polağacı ilə süpürgəmiz oradadır. Sildim, yığdım, qaldı orada. Belə. Buranı da belə döşədik Allahın izniyle. Buranın da xalçasını. Buranın xalçası çox çətindir. Bunda balaca balan sərmək istədi. Sinan o qurban olur. Yaxşıdır oğlum, yaxşı. Hə, ən çətin işi sən gördün onun qurban. Belə. Xalça deyəndə, yəni ayağın altıdır da bu. Buna xalça demək olarsa. Belə. Qızlar, bu günkü balıqdır. Bunu yudum, doğradım. Qoydum belə süfrənin üzərinə suyu çəkilsin. Axşama da indi bunu qızardacam inşallah. Əvvəla duzunu bıraq. Balığın üzərinə səpmək üçün nar təmizləyirəm. Nar da yəni asan üsulla təmizləyirəm. Onu da istəyirəm sizlərlə bölüşəm inşallah. Baxın belə. Bir də belə 4 hissəyə bölürük narı. Rahat bir şəkildə. Baxın belə. Böldük. Böldükdən sonra bu cür tuturuq əlimizin içərisində. Və başlayırıq. Arxasından bir dənə qaşıqla belə vurmağa. Çox rahat çoxu bu cür maraqlamaq. Yəni həddən artıq rahat daha. Götürürəm. Başlayalım və soğanımızı doğrayaq. İçə bitirək, xırda soğan götürdüm.
Bir halka halka doğrayıram ki, balığın üzerine durmağa. Soğan da hazır. Qaldı göyərti. Göyərti də keşniş doğrayacağım mən. Göyərtimiz de hazır. Bunu da soğan üzerine əlavə edək. Karıştırmak bu cür. Süp. Keçək artıq. Balığı qızartmağa. Hadi götürüm. Tavanı koymuşam ocağın üzerine isinir. Burada da un götürmüşam flokun içerisinde. Boş qabda eləməyəcəm, balığı unlamayacağım. İzləyicilərimizdən bir ikisi yazıbdı ki, mənə bacı balığı kulokun içərisində bunu əlavə et, o cür unla, hər tərəfi unlanır, üstə gəl, heç bir yerdə batmış. Mən də izləyicimizin sözünü əsasən balığı gətirib, o cür inşallah unlayacağım. Əvvəlcədən isinən tavanında yağını əlavə etdim. Çaydanımızı da çekek bu tarafa, batmasın. Məlumdur, balıq qızardığında batır bulanır her şey. İndi isə balıqlardan bu cür lokun içerisinden alıyorum. İzləyicimizin dediği kimi bağlayıram. Ve kulokun içerisinde burada tutturam, karıştıracağım. Hakikaten de çok güzel unlandı bal. Yani hiç bir taraf batmadan geçek unlandı. Diğerlerinin de eyni usulü. Hazırlığı başlayacağım kızartmalar. Balık artık kızardı. Çevreştireceğiz derde kızarsın. Geçin. Qaz da o kadar zayıf ki, bu yüzü de diğer yüzü de kızarsın, sonra daha sonra çevireceğim, bu yüzü de biraz kızarsın. Hatta artık zayıf diye qaz. Bu yüzü biraz kızardı, sonra bu yüzü de biraz geçer kızarsın. Qaz zayıf olduğu için hiç buraya yakın kızartmır balığı. Nar içimi kızartmır da, böyle diyor. Çevirin biraz da bu yüzü kızarsın. Şimdi biraz yaxşı kızardı yine bakma. Yaxşına bakan da yaxşıdır. Kabımızı da koyak yanımıza.
Qızartmandakı bu şey olmaya da hər tərəf batır, bulanır. Yeməyimiz artıq hazırdır. Bu da digər balıq. Bunu da belə qızartdım bu cür. Diri diri. Göz haqqınızı da halal edin, gözəl bacılarım. Hoş olsun. Yiyin, afiyet edin. Bugünkü vlogumda bu kadar. Ümid edirəm videonu sevdiniz. Sevə-sevə izlediniz. Gələn videolarda görüşmek ümidi ve diləyirəm. Sağ olun. Allah'a emanet olun. Uca Allah hər birinizi var edəsin.